Herkese salam, proqrama xoş gəlmisiniz. Və bu proqramın əsas məqsədi odur ki, biz yoqaya təzə başlayırıqsa, yoqadakı asanaların təməlini sağlam bir şəkildə qoyaq. Çünki əsas məsələ odur ki, biz bədənimizi nəyə öyrəşdiririksə, sonradan davamlı eyni yanlışları etməyə başlayır. Onun üçün də bədənimizin fərqində olaraq, bədənimizin gedə biləcəyi yolu müəyyən edərək ki, biz nə qədər irəli gedə bilərik bir asanada və bir asananı edərkən doğru mu edirik biz bunu? Yəni bədənimizdə heç bir dərsin sonunda deyim, heç bir şey hiss eləmirsənsə, bədənində esnəmə, güclənmə, əzələndə bir oyanış hiss etmirsənsə, demək ki, o dərsi boşuna etmiş olursan sonunda. Ona görə də biz dərslərdə, yəni bu proqramda xüsusilə hər asananın texnikasını və hansı şəkildə etsəniz, sizin bədəninizə daha faydalı ola bilər və sizi irəli apara bilər. Bu şəkildə qurulubdur bu proqram. Məsləhət görərdim ki, bu videoları təkrar edəsiniz. Ondan sonra artıq digər yoga dərslərinə deyim, ya onlayn, ya başqa bir canlı dərslərə qoşulmağınızı məsləhət görərdim. O zaman sizə xoş praktikalar, gözəl asanalar diləyirəm. Görüşərik.